Məcburi köçkünlər üçün tikilən evlərin satışı davam edir. Satış prosesinin ötən ilin yay aylarına qədər davam edəcəyi gözlənilirdi, amma satılmayan, hələ də alıcısını gözləyən mənzillər var. Məcburi köçkünlər üçün tikilən evlərin satışı dayandırılmayıb. Satış prosesinin ötən il iyulun 1-də sonlandırılması gözlənilsə də hələ də satılmayan, öz alıcısını gözləyən mənzillər var. Bu mənzillərin qiyməti mərtəbəsinə, otaq sayına, ölçülərinə görə fərqlənir. Məsələn, Bakının Ümid qəsəbəsində satışa çıxarılan 83,5 kvadrat metr sahəsi olan 3 otaqlı mənzilin qiyməti 58.450 manatla 61.790 manat arasında dəyişir. Abşeron rayonundakı yeni yaşayış kompleksində də eyni göstəricilərlə oxşar qiymətə mənzillər təklif olunur. Ramana qəsəbəsində isə satışa çıxarılan hələ bron edilməmiş 67.320 manata təklif olan 3 otaqlı mənzillər mövcuddur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Sosial Xidmətlər Agentliyinin İctimaiyyət Əlaqələr Şöbəsinin müdiri Murad Həşimov Xəzər Xəbərə müsahibəsində alıcısını gözləyən boş mənzillərin mövcudluğunu təsdiqlədi. Bilirsiniz, keçmiş məcburi köçkünlər üçün tikilən yaşayış komplekslərində olan istifadəsiz mənzillərin satışı prosesi ms.sosial.gov.az portalı vasitəsilə davam etdirilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ötən ilin yanvarında başlanıb. Bu satış prosesi ümumilikdə 1662 mənzili əhatə edib, ancaq hazırda 3 kompleksdə satış davam etdirilir. Mənzilləri alan şəxslər tərəfindən dəyəri tam ödənilməklə, onlarla notariat qaydasında təsdiq edilmiş alqı-satqı müqaviləsi bağlanır və sahiblərinə təqdim olunur. Mənzillərin qiyməti isə ipoteka və kredit zəmanəti fondu tərəfindən təyin edilmiş, orta bazar qiymətindən aşağı müəyyən edilib. Və qeyd edeyim ki, mənzillər çıxarışla təmin olunduğu üçün ipoteka ya da kredit predmeti hesabı oluna bilər. Bunun üçün vətəndaşlarımız aidiyyatı banklara üz tuta bilərlər. Və onu da qeyd edeyim ki, söz gedən mənzillərin qiymətləri Nazirliyin dəvət etdiyi müstəqil qiymətləndiricilər tərəfindən müəyyən edilir. O da bildirildi ki, bu il ərzində mənzillərin təxminən 18-19% satılıb. Sevinç Vaqifqızı, Xəzər Xəbər.